Hansı yoldaşımız yanımızda yaralanıb, şəhid olub. Yəni bunun hamısı gözümüzün qabağında olub, əziyyət çəkmişik, əziyyət görmüşük. Bugünkü gündə biz qalmışıq burada, bizə heç nə deyən yoxdur. Bizim buradakı sözümüz Cənab Ali Baş Komandanı ki, yəni özü bu məsələyə əl qoysun. Vətən müharibəsi başlamazdan öncə 21 sentyabrda ehtiyata buraxılmış xeyli sayda hərbi qulluqçu yenidən hərbi xidmətə cəlb edilmişdi. Prezidentin sərəncamına əsasən 27 sentyabrda qismən səfərbərlik sərəncamı ilə yenidən hərbi xidmətə cəlb edilən hərbi qulluqçular təxliç edilsələr də, onlardan daha əvvəl gələn hərbiçilər üçün bir qeyri-müəyyənlik yaranıb. Əskərlərimiz bununla bağlı ölkə rəhbərliyinə müraciət ünvanlayıb. Əvvəla hamını salamlayıram. Biz sentyabr ayının 21-i gələnləri gəlib Ağdam, Xocavənd uğrunda döyüşlər iştirak edənlərik. Sentyabr ayından sonra bizdən bir ay sonra, bir ay 15 gün sonra gələnlər, yəni dostlarımızdır, hamısı tanışlarımızdır, yəni döyüş yoldaşlarımızdır. Yəni onlara biz bir söz demirik. Onlar təxsis olub getdi, hamısının 24-24-dən yuxarı yaşları vardı. Amma bugünkü gün burada qalıb sentyabr ayının 21-dən gəlib qalanların 20-23 yaşa qədərdir. Yəni burada 23 yaşa qədər olanların da ailəsi var, evində problem olanlar var. İndi də bugün bizi düzüb bilirlər ki, mart ayının 15-nə qədər, aprel ayının 15-nə qədər buraxışlar dayandırıldı. Yəni biz istəyirik ki, yəni biz də çıxaq edək evimizə. Sentyabr ayının 21-dən gəlmişik burdayıq. Bizim yəni, ailəmiz var da, biz ailəmizə getmək istəyirik. Nə daha maşın, nə medalla təsdiq edirsiniz bizi, nə də bir şey. Yəni medal söhbətində yəni bizə açıq aydın dedilər ki, unudun. Yəni çəkdiyimiz düzdür, dövlət üçün çəkmişik, çəkməliyik, borcumuzdur. Yəni sadəcə hamıya eyni gözlə baxılsa daha yaxşı olar. Yəni nəyə görə ki, sığınacaqda yatanlara medal verilən amma döyüşdə iştirak edənlərə nəyə görə verilməsin? Yəni bu da bizim pisimizə gedir, bizə də toxunur. Biz də əziyyət çəkmişik, can qoymuşuq, döyüşmüşük qardaşlarımızla. Hansı yoldaşımız yanımızda yaralanıb, şəhid olub. Yəni bunun hamısı gözümüzün qabağında olub, əziyyət çəkmişik, əziyyət görmüşük. Bugünkü gündə biz qalmışıq burada, bizə heç nə deyən yoxdur. Bizim buradakı sözümüz Cənab Ali Baş Komandanı ki, yəni özü bu məsələyə əl qoysun. Yəni çox xahiş edirik. Bizim də evdə gözləyənlərimiz var, bizim də problemimiz var. Yəni buraxsınlar, biz də çıxaq gedək. Yəni burdakılar hamısı getdi, 31 yaşa qədər getdi, 31-dən aşağı olan yaşlılar getdi, biz qalmışıq. Yəni bizə dəqiq bir söz deyən yoxdur. Düzürlər, deyirlər ki, aprelin 15-nə qədər buradasız. Yəni əgər elə isə bizdən sonra, ən tez gələnlər bizi, bizdən sonra bir ay sonra gələnlər hamısı çıxıb gedib. Onların içində evlisi də var, subay da var. Burada bizim içimizdə qalanlardan çoxu evli, subay olan da var, uşağı da var, ailəsi də baxan var, nişanlı olanlar var. Yəni çox xahiş edirəm Cənab Prezidentə, yuxarı aidiyyatı qurumları da bizim şikayətimiz burdan ki, yəni bizim məsələyə baxılsın, bu yaşı 20-20-dən yuxarı olan, 24-ə qədər olanları da qısa müddətdə buraxsınlar, hamısı qovuşsun ailəsindən.